Salam dəyərli izləyicilər, bugün Life in a Day sənətli filmi üçün bir günümü sizinlə birlikdə filmə alacağım. Bugün Qusar rayonunda çəkilişlərimizi aparacağıq. Qusar rayonunun müxtəlif maraqlı yerlərini sizə göstərəcəm. İndi isə videomuza keçid edək. Gördüyünüz bu mənzərələr Qusar rayonunun dağları və təpələrində çəkilmişdir. Hal-hazırda Qazanbulaq yolunda dayanmışıq. Bura təpəlik bir yerdir. Hündürlüyü az olsa belə dağları görməyə asanlıqla görmək olur. Gördüyünüz kimi qabaqda gördüyünüz dağ Şahdağ dağı. Gördüyünüz çəmənliklər daha alçaq yüksəklikdə yerləşir. Amma bu yolun gördüyünüz bu yolun sonu Qazanbulaq adlı bir bulağa gedir və orada Qusar sakinləri və bəzi Azərbaycanın bölgələrindən və xarici turistlər oradan su və yaxud da turistik bir yer kimi istifadə edirlər. Yəni gördüyünüz bu səfalı yerlər həm xarici turistlərin, həm də yerli turistlərin diqqətini çəkməyi bacarır. İndi birazdan müxtəlif yerlər, Həzrə kəndi və digər Qusarın maraqlı bölgələri ilə tanış olacaqsınız. Gördüyünüz bu yerlər Qazanbulağa gedən palçıqlı yollardan biridir. Əslində bura düz yollara sahibdir. Sadəcə yağış erkən yağdığından, dünən yağdığından buralar palçıq olmuşdur və avtomobillərin və digər nəqliyyatların hərəkətini qısıtlamışdır. Buraya yalnızca traktor və əkin təsərrüfat sahələrində işləmək üçün bəzi xüsusi maşınlar gəlirlər. Amma burada sadəcə sakinlər, insanlar gedə bilirlər. Gördüyünüz kimi yollar da bu cürdür. Aşağısı dərədir və aşağıda Qazanbulaq deyilən bir bulaq yerləşir. Hal-hazırda Qazanbulağa çatdıq. Birazdan sizi həmin bulaqla tanış edəcəm. Gördüyünüz kimi belə bir yerə sahibdir. Hava da bugün bazar günü olduğundan, həm də hava 30 dərəcə olduğundan açıqdır. Bugün bu gözəl havadan istifadə edib bir çox görüntüləri sizinlə tanış edəcəm. Dəyərli izləyicilər, hal-hazırda bir yaylaqdayıq. Gördüyünüz bayaq görüntülərdən sonra bu gördüyünüz yaylağa çatdıq. Yaylaq bu ərazidədir. Gördüyünüz kimi bu gördüyünüz fermalar, bu ikinci ferma. Burada Rus Sovet SSR-i vaxtında burada Rus hərbiçilərinin, sələtçilərinin kazarması kimi fəaliyyət göstərib. Ondan sonra Kalxoz-Savxoz vaxtlarında isə burada mal-qara üçün, kənd təsərrüfatı üçün istifadə olunub. Amma gördüyünüz indiki dövrdə isə şəxsi təsərrüfat üçün istifadə olunur. Hal-hazırda bu gördüyünüz firmalar hərəsi bir sahibkarın öz ərazisidir. Gördüyünüz kimi burada mal, heyvan, at, gördüyünüz kimi bir çox çoban iti kimi itlər də burada mövcuddur. Gördüyünüz kimi mal qaralar burada ot yeyirlər. Sonra aşağı hissədə Qazanbulaq yer hissəsində qazan deyilən yer, yəni mal qaranın orada su içdiyi yer qazan kimi düzəldilib. Ona görə də ora Qazanbulaq adlanır. Ləzə kimi məşhur yerlərdən başqa gördüyünüz çox da kəşf olunmayan Qusarın bölgələri vardır. Gördüyünüz kimi uçuqda olsa buralar yenə də istifadə olunur. Gördüyünüz bu hissədə isə indi yaxınlaşıram həmin hissəyə. Burada da malqara otlayır. Gördüyünüz kimi hər bir yanı bitki örtüyü ilə əhatələnib. Gördüyünüz kimi burada bir at da mövcud, yox, inək, üzr istəyirəm. Gördüyünüz kimi hamısı burada otlayırlar. Buranın gördüyünüz bitki örtüyü də zəngin olduğu üçün onların burada məhsuldarlığı daha böyükdür və gördüyünüz maldarlıq burada daha çox inkişaf edib. Onların belində olan zınqrovdan da, zınqrovun səslərini də bəlkə də eşidirsiniz. Qabaqda isə gördüyünüz kimi, gördüyünüz firmalardan daha kiçik ölçüyə malik
kiçik bir ev mövcuddur, domik mövcuddur. Gördüğünüz gibi. Burada insanlar özləri burada mal qaralarını bura buraxıb, özləri də orada öz əkin biçin işləyi ilə məşğul olurlar. Və onları gördüyünüz bu cığırdan yola çıxaraq suvarmağa, gördüyünüz yataq, dağ yataqlarına aparırlar. Gördüyünüz kimi rəngarəng qoyunlar mövcuddur. Rəngarəng dediyim qara, qəhvərəngi, ağ və boz rəng mövcuddur. Gördüyünüz kimi. Azərbaycanın Life in a Day sənətli filmində iştirakı üçün çox dəyərli görüntülərdir. Və bu görüntülərin həmin sənətli filmdə iştirak edəcəyinə inanırıq. Və birazdan Qusarın bu kənd təsərrüfatı ilə maldarlıqla öz zəhməti ilə pul qazanan, bu işə kənd təsərrüfatı, agrobiznes yürüdən insanlarla sizləri tanış edəcəm. Gördüyünüz kimi hal-hazırda öz fermalarına tərəf addımlayırlar, gedirlər. İndi birazdan sizi digər görüntülərlə tanış edəcəm. Bayaq isə göstərdiyim görüntülər, yəni əkin sahələri daha yaxından çəkmək üçün çəpərə tər yaxınlaşdım. Kartofların olduğunu öyrəndim. Yəni, bu əkin kartoflardan ibarətdir. Yəni, gördüyünüz bütün bu hissələr kartof ağaclarıdır. Kartof bitkisidir. Aşağı hissəni bilmirəm nə olduğunu, amma bu hektarlarla ərazini kartof təşkil edir. Gördüyünüz kimi, indi birazdan çoban itlərini də göstərəcəm. İndilik sağ olun. Bu isə gördüyünüz kimi kiçik dana bağlarıdır. Onlar da burada. Səsləri də çox yüksəkdir. Burada. Onlar burada saxlanırlar. Onlar kiçikdirlər. Gördüyünüz kimi. Bu gördüyünüz xallı. Bunlar da böyüyüb gələcəkdə. Gələcək edeyim. Bəzi bir müddət sonra danaya çevriləcəklər, yəni böyüyəcəklər. Gördüyünüz kimi onlar da buranın gələcək danaları olacaqlar. Gördüyünüz burdakı xoruzdur. Gördüyünüz kimi onun lələkləri çox gözəldir. İndi isə gördüyünüz kənd təsərrüfatı edilən bir yerdəyik. Burada şəxs təsərrüfatla məşğul olan sahibkarlar var, agrobizneslə məşğul olan insanlar var. Gördüyünüz bu hissələr əkin əraziləridir. Əkin biçinlə məşğul olunur orada. Müxtəlif ağaclar orada əkilir. Bəzi digər ağaclar, bitkilər kimi orada əkilir. Bura isə malqaranın yerləşdiyi bir yerdir. Malqaralar bu isə burada xidmət göstərən itlərdir. Onlar bacı qardaşdılar, yəni. O bacıdır, bu qardaşdır. Bəli. Gördüyünüz kimi burada bunlar hələ ki insanlara yatımcıl itlərdir, amma burada insana belə cuman itlər var. O da oradadır. Birazdan əgər edə bilsək onunla da sizi tanış edəcəm. Amma gördüyünüz bu it insanlara yatımcıl itdir. Yəni sığallaya bilərsiniz. Yəni insanlardan belə qorxmur da. Yəni tam çoban iti vəsvəsini görmür. Gördüyünüz kimi hava da bugün çox gözəldir. Buludlar çox azdır. Burada qabağa belə getdikdə gördüyünüz inəklər buradan öz yemlərini yeyirlər, otlarını yeyirlər. Burada bayaq isə göstərdiyim görüntülərdən də daha çox malqara var. Gördüyünüz kimi. Və
Və onu da qeyd etmək istəyirəm ki, bu videodakı bütün görüntülər 4K formatında çəkilmişdir. Çünki bu video Həyatdan Bir Gün sənətli filmində iştirak üçün göndəriləcək və Azastro YouTube kanalında ictimai olaraq yayınlanacaq. Gördüyünüz kimi belə böyük bir sahə. Burada bir dənə at da var. Atı da sizə göstərmək istəyirəm. Gördüyünüz böyük ərazidir. Küləyin səsindən səsinin eşidilməsi önəmlidir. Gördüyünüz kimi düzənlik bir ərazidə gördüyünüz düşərgələr qoyulub. Və burada da bir atımız var. O atı da sizə yaxından göstərmək istəyirəm. Belə bir gözəl ərazilərdir. Qusarın şimal, Azərbaycanın şimal bölgəsinin incilərindəndir. Bayaq göstərdiyim hissələr. Bu atı isə gördüyünüz kimi çox gözəl rəngi var və o da burada otluyur, öz yeməyini yeyir. Gördüyünüz kimi çox zəngin yerlərdir buralar. Burada arıçılıqla da məşğul olunur. Onu da əgər tapa bilsəm sizə göstərəcəm. Qarşıda gördüyünüz kimi bir ədəd daha, iki ədəd at var. Burada yol var gəlib getmək üçün. Yuxarı tərəf dağlardır. Yəni görsənir onlarda bu cür. Gördüyünüz kimi at da çox gözəl. Buralarda bağlanıb ki ötməsin. Bir də bayaqları zınqrov səsini eşitdiniz inəklərdə. O da ondan irəli gəlir ki, inəklər arasında sürüyə qoşula bilməyənlər və geridə qalanlara o zınqrov qoşulur ki, çoban və yaxud da onları otladan şəxs onların zınqrovunun səsinə onları tapa bilsinlər. Bunun üçün də bu çox önəmlidir. Ərazini isə yüksəkdən, bir qədər yüksəkdən göstərim. Əkin ərazisi də bu cür gördüyünüz kimi sıx əkilib və buranın bitki örtüyünü bir az da zənginləşdirir və xarici turistlərin də bura və yerli turistlərimizin, sakinlərimizin də bu gözəl yeri belə saxladığını da beləliklə anlaya bilərik. Burada həmçinin balıq fermaları da mövcuddur. Burada tütün, kefal, bu kimi balıqların çoxaldılması və onların yerli bazara və yaxud da xarici bazarlara ixracatı gedir. Yəni, bura Azərbaycanın iqtisadiyyatına böyük rol oynayır. Gördüyünüz bu göstərdiyim görüntülər kənd təsərrüfatından görüntülərdir. Maldarlıq, əkinçilik, bu kimi. İndi birazdan sizi digər görüntülərlə tanış eləyəcəm. Bunlar isə gördüyünüz kimi bu təsərrüfat sahəsində xoruzlardır, toyuqlardır. Ən çox burada gördüyünüz xoruzlardır. Kiçik xoruzlar da var, böyüklər də var. Gördükləriniz hələ ki, biraz daha kiçik boyda olanlardır. Bundan əvvəl gördüyünüz biraz böyükdür. Gördüyünüz kimi bura yem dökülüb, o yemləri yeməyə qaçırlar. Hamısı yavaş-yavaş qaçır. Baxın, bu kiçik də qaçır. Gördüyünüz kimi aralarında ən kiçiyi deyə bilərik o. Hal-hazırda öz yeməklərini yeyirlər. Kənd həyatında gördüyünüz bu heyvanlara baxmaq, yem vermək və onlardan satmaq və yaxud da onlardan alınmış yumurta kimi, süt kimi məhsulları satmaqla keçir. Zəhmətli işdir və bunu hər insan bacara bilmir. Sadəcə müəyyən biliklər var bu sahədə. Onları bilən insanlar bu işi peşəkarlıqla etməklə, öz zəhmətləri ilə pul qazana bilirlər. Gördüyünüz bu toyuqlar da ki, bu sahədə yumurta qoymaqla öz bu təsərrüfata öz qatqılarını verirlər.
Gördüyünüz kimi hamısı yemləri yemək üçün çox səbirsizlənirlər. Və bir an öncə yemək istəyirlər. Orada fərqli bir gördüyünüz kimi bir fərqli toyuq var orada. Xoruz var. Gördüyünüz kimi onun tükləri, lələkləri daha fərqlidir. Burada sizin bayaq vurguladığım çoban iti biraz böyük olduğundan onu çəkmək üçün möhkəm olması lazım gəlir. Birazdan onu da sizlə tanış eləyəcəm. İndilik kəsirəm. Bu gördüyünüz əkin sahəsi isə taxıl əkiblər buraya. Burada böyük əkin sahəsi sadəcə kadraja az hissəsi düşür. Gördüyünüz kimi bu şəkildə ərazidə. Orada da hasilatın, yəni buğdaların ən yekun mərhələsi gedir. Bu tərəfdə isə gördüyünüz yenə də dağlar, o tərəflərdə taxıl əraziləri var. Bayaq burada göstərdiyim kimi gördüyünüz böyük əraziləri təşkil edir. O tərəfdə də uzun bir hissə taxıl əkin yerləridir. Bu şəkildə. Hal-hazırda 25 iyul 2020-ci gününün, 20 ilin gününün bir axşamındayıq. Birazdan axşam düşmək üzrədir. Günəş batmaq üzrədir və artıq günəşin batımını izləyə bilərik buradan. Biraz hündür hündürlükdə yerləşdiyimiz üçün günəşin batımını belə asanlıqla izləyə bilirik. Gördüyünüz kimi günəş artıq tərk edib səmanı. Sadəcə onun şüaları qalıb. Ətrafa baxdıqda isə qusarın girişini görmək olar. Onu da birazdan sizin üçün göstərərəm. Hal-hazırda gözəl Azərbaycanımızın bayrağını necə dalğalandığını görürsüz. Bu qusar bayraq qusarda yerləşən bayrağımızın görüntüləridir. Hal-hazırda az da olsa bir meşə örtüyü ilə də əhatələnib. Aşağı hissə isə qusar mərkəzi hissəsidir. Orada gördüyünüz kimi daha müasir tikililər mövcuddur. Amma bu müasirliyin yanı sıra yenə də bir şimal regionu olaraq ağacların da sıxlıq təşkil etdiyini görə bilərsiniz. Birazdan sizi qusarın giriş lövhəsi ilə də tanış eləyəcəm. Hələlik məndən bu qədər. Yenidən salam. Bugün bu videoda qusarın təbiət gözəllikləri ilə tanış oldunuz. Gördünüz ki, hər yer meşə, çay, dağlar, çəmənliklərdir. Bunun tək səbəbi buraların təmiz saxlanmasıdır. Gəlin tək bura yox, bütün dünyamızı gözəl saxlayaq, təmiz saxlayaq. Tullantılarımızı tullantı konteynerlərinə ataraq, təbiətimizi, meşələrimizi təmiz saxlayaq. Və təmiz bir dünyaya sahib olaq. Dünyamız gözəldir. Gəlin onu birlikdə yaşayaq, birlikdə qoruyaq. Hi guys, I'm Meryem and I'm from Azerbaijan. You see, I'm in nature right now. To be more specific, I'm in Gusar region of Azerbaijan, which is the most northern part of the country, and it's practically on the border with Russia and Dagestan. I have two important messages to give you. Firstly, previously you saw some clips of nature. You saw forests, waterfalls, flowers, trees, grass, animals, and how people live there as well. My message is that we human beings use Earth, use Mother Nature in our own benefit. We use it for ourselves. So we are the ones to put our all in it to prevent it from damaging. Secondly, we're in the middle of a big problem right now. Armenia is invading Azeri territory and they already occupy 20% of historically Azeri land. So we, people of this world, people of this planet, should all stand together to prevent Armenian aggression. Guys, life is beautiful and let's not waste it on hating each other, on killing each other. Let's live all together peacefully. Thank you. Hal-hazırda Qusar şəhərinin bir axşamı ilə qarşınızdayam. Artıq günəş demək olar ki batmaq üzrədir. Sadəcə kiçik işıqları qalıb. Artıq Qusar şəhərinin işıqları, işıq dirəkləri yandırılıb, bəzi rəsmi binaların da işıqları yandırılıb.
ve hoş bir görüntü verir buradan. Bu tərəflərdə də işıqlandırmalar var, amma əsas şəhər mərkəzi bu olduğu üçün burada daha çox işıqlandırma gözə çarpır. Gördüyünüz kimi, hoş görsən, hoş görüntü bağışlayır bizim üçün.